Dünyada ən çox istifadəçiyə malik olan sosial şəbəkə Facebook WhatsApp Messenger-ini alıb, şirkət rəhbərliyi bunun üçün 19 milyard dollar ödəyib. Razılaşmaya görə bu məbləğin 4 milyard dolları nağd şəkildə, 12 milyardı isə Facebook səhmləri ilə ödənəcək. Qalan 3 milyard dollar isə WhatsApp-ın qurucularına və işçilərinə paylanacaq. WhatsApp-ın qurucusu olan Jan Koum şirkəti müstəqil şəkildə idarə edəcəyini deyib, Koum Facebook-un idarə heyətinə də daxil olacaq. Facebook qurucusu Mark Zuckerberg isə WhatsApp-ın istifadəçi sayını 1 milyarda çatdıracaqlarını və reklam vermək planlarının olmadığını deyib. WhatsApp istifadəçilərindən aldığı illik 1 dollar abunə haqqı ilə gəlir əldə edir, ancaq proqramın pulsuz versiyası da mövcuddur. Hazırda WhatsApp istifadəçilərinin aylıq sayı 450 milyon civarındadır. Bununla yanaşı hər gün 1 milyon nəfər WhatsApp istifadəçilərinə əlavə olunur. Bu da Messenger-i rəqibləri arasında fəallaşdırır. WhatsApp 2009-cu ildə bir qrup Yahoo əməkdaşı tərəfindən qurulub, hazırda proqramı smartfonların əsas əməliyyat sistemi ilə yükləmək mümkündür.